Şimdi yapmışlı yapanları. Az önce sosyal şəbəkələrdə meyveli bazarının yandığının video görüntüləri yayılıb. Yangının hansı səbəblərdən baş verdiyi hələ ki bəlli deyil. Əraziyə yangını söndürənlər cəlb edilib. Yangın söndürülmə işləri davam etdirilir. Həmin video görüntüləri sizlərə təqdim edirik. Şimdi yapmışlı yapanları. Ben ne söyledim lan? Bela hikmet. Bir daha maşını aldı ya. Ne oldu? Yanık söndü. Meyveli başkası çıktı. Meyveli.